bizim vasitəsilə gəlmişdik, biznə müalicə eləmişdik. Qubadan. Hə, mənim yadıma düşdü. Qubadan gələn. Nətərsiz? Nətər oldu dizim? Güzeldi dizin, yaxşıdır. Yaxşı. Ağrıların yoxdur ki, hər şey yaxşıdır. Yaxşı. Ay maşallah, ay maşallah, ay maşallah. Qazaxıstandan baxmısınız? Bəli. Doktorunuz Qazaxıstana gəlmiş. Almatadan gəlmiş. Aleyküm əssalam. Adım Zavurdur. Mənim adım Zavurdur. Günaydın, sənin yoldaşındır. Bəli. İki balam var, biri gizli, biri ömran. Onu ötürmənəm mən, Qazaxıstanda yox. Çox təşəkkür edirəm. Həmişə də baxırım. Çox təşəkkür edirəm, minnətdarəm. Özündə yaxşı adamsan, pis adam deyilsin. Çox təşəkkür edirəm, olar səni qucaqlayım, öpüm. Çox sağ ol, çox sağ ol. Allah şəfa versin, nə olub sənin dizinə? Dizlərim dağıyır, belim dağıyır. O, əsl yaxşı adamın həkimin yanında gəlmişəm. Ən yaxşı həkimin yanında gəlmişəm. Nə qədər çox istəyirsə, Allah Taala özü sizi gətirdi onun qarşısına. Çox təşəkkür edirəm. Bakıya düşəndən deyir, məni aparın Zaurun verilişinə. Gələcəyidir, mən özüm geldim, bax. Burada olmasaydım, gələcəyidir. Bax, mən özüm geldim, mən özüm geldim. Adınız nədir sizin? Vilayət. Vilayət bəy, Allah yaxşı. Qazaxıstanın özündə yaşayırsınız, hərəsində? Qazaxıstanın Nida Yecay. Taldı qurbanı, orada ikimdir adliyyəniyə. Mənim əmilərim orada yaşayıblar, İdəyim uşaqları Cambulda onlar yaşayıblar. Ha, onlar. Hə, onlar Cambulda yaşayıblar. İndi də elə Almatadadırlar deyəsin. Yox, Cambuldadırlar elə deyəsin, Cambuldadırlar. Naxçıvanlısınız? Yox, yox, amma orada bir işinizə baxıb, dedim, gəl gedək. Neçə yedir Qazaxıstanda yaşayırsan? 63 yedir. Çoxdur, 63. 13 yaşından oradasan. 63 88 yaşı. Heç vermək olmaz o yaşı sənə. Çox yaxşı sənə. Sənə kim belə baxıb, kim belə qulluq eləyibdir sənə? Qulluq eləyənim var, iki oğlum var, ayıb olmasan sizdə. Ay maşallah. Nəvələrim var, maşallah. Ondan sonra gəlindir, qızım var. Maşallah, belə maşallah. Allah sağlam ömür versin sənə. Sağ ol. Heç kimə möhtac olma, çok, heç kimə. Çox, çox. Allah heç kimi, heç kimə möhtac eləməsin. Çox, sağ ol. Nə qədər nəvə də olsa, qız da olsa, nə bilim, hətta həyat yoldaşı da olsa, özün gərək möhkəm olasan. Bax, 60-cı illərdə Naxçıvanın ləhcəsini unutmayıb adam, həylər. Şahbuz ləhcəsi. Şahbuzdur. Mənim atam da Nursda doğulubdur, Şahbuzun Nursunda. Bizdə 7 sinif var idi, Keçildə. O 7 sinifi qutarandan sonra, mən getdim 3 ildə Nursda oxudum. Neçənci illərdə? Burada bir şair var idi, onun adı ne? Məhməd Araz. Məhməd Araz. İnfil kişi, onun atası infil kişi. Ay sağ ol, ay sağ ol. O, mən 8 ay dərsdə idi. Neçənci ildə toxumsan? 55-də qutarmışam mən oranı, 3 il. Neçə yaşın var idi 55-də? Neçənci il sən özün? 36-cı. Ha, onda mənim atamdan sən yaşdasan. Mənim atam 48-ci il idi. Ona da infil kişi dərs keçirdi. Məhməd Arazın atası dərs keçib, elə orada var mı, qonaq tərlər adamlar, o üzdən gəlmişlər. Dərələ əzdən. Kökümüz oradandır, dərələ əzdədir. Doktor, görürsən yanında maşallah olsun, Qazaxıstandan da ta gələnlər var. Nəydi əmrinizdə? Dayanın hər kilisində artırızı var, amma təbii ki, yaşı səbəbiylə cərrahı düşünməliyik və öz də istəmir açıqcası. Onun üçün biz nə edirik ki, Wind ən müasir üsulumuz oldu. Əjdahanın yanına gəlmişsən, ey əmi? Olsun, da sağ ol, sən də sağ ol, bu da sağ olsun, hamı. Can, sağ olun. Can. İndi qan aldıq, hazırlayıb bir 10 dəqiqə sonra uygulamamızı eləyəcək dəriyə. Bir ay sonra da Qazaxıstanda, Almatada da gel vuracaq. Özün gedəcəksən də orada. Mən gedirəm. Qıstat, mənim dizlərimə də geli vurmaq lazımdır ya. Vaxtıdır. Bugün vura, işə gedirəm axı. Nə zaman istəsəz olaraq. Hə? Elə bugün də vura bilərik. Baxarıq da. Hazır çəli indi bugün alı çəkim elə, canlı. Tamam. Yaxşı, gəldim. Deməli, sonra gətirmişəm bax, burada bizim ruhiyyəmizin mamasını gətirmişəm doktor yanına. Bu xanımın ana şeylərini gətirmişəm, baxmağa da. Hə. Sizin disk probleminiz var? Topuqda. Hə, qırıq olub. İki dəfə. Yox, qırıq da olmayıb, sınıq da olmayıb, çatdaq da olmayıb, doktor. İki dəfə operasiya su doldu, heç nə bilinmədi. Sadəcə olaraq üçüncü əməliyyatda elənibdir. Üç dəfə əməliyyat olunsun. Yox, iki dəfə. Biri elə bir şey olursuz olur. Doktor, görürsünüz.
Ha, ortodez olub burada. Nədir? Dondurma əməliyyat ediblər. Yəni ayaq biləyi oynağını aradan qaldırıblar. Ehtimalən çox şiddətli ağrılar olubdur, hərəkət məhdudiyyəti. Amma Doktorun yanına gəlsən, qoy özü desin. Şurup yerindən qaçmaqdan ziyadə oynağız bitişmir. Füzyon dediyimiz şey baş verməyibdir. Şəkəriz yoxdur. Böyük ehtimalla şəkəriz olduğuna görə bu oynaqlar tam olaraq bitişmir. Sümüklər daha doğrusu. Orada qımırdaqları alırıq, sümükləri bir-birinə təmas edirik ki, onlar birləşsin, tək sümük halına gəlsin və hərəkət olmadığı üçün də ağrı olmasın. Amma təəssüf ki, sizdə bu birləşmə olmuyor. Şəkər xəstələrində bu tür problemlər olur. Yəni, buna... Tamam, ağrının olmamağının səbəbi diabetik nöropati dediyimiz hadisəyə görədir. Artıq şəkər xəstəliyi sinirləri uyuşdurduğu üçün hiss etmirsiniz. Amma o şurup çıxırsa və o şurup yerindən alınmalıdır. Bəli, bilirəm, onu tamam. Bəli, tamam. Yəni əmək olmalısınız. Amma doktor, bilməz bəs ki... Mən bir dənə bir söz deyim. Yəni şuruplar çıxsa bunun ayağı axı düzəlməyəcək, onun ətrə olacaq. Belə deyək, bax, bunlarla bağlı ciddi planlamalar eləmək lazım olacaqdır. Tomografi çəkmək, oradakı sümüklərin vəziyyətini görmək. İltihab yoxdursa əslində şurup çıxarkən eyni seansda da oranı təkrar əməliyyat eləmək. Çünki bir dəfə şurup çıxarmaq üçün əməliyyat eləmək, bir dəfə təkrar onu eləmək üçün bu doğru olmaz. Yəni implant çıxararkən eyni zamanda iltihab yoxdursa əgər o əməliyyatı yerinə yetirmək olar. Amma doktor, elə çıxır ki, mama ömrü belə qalacaq da, yəni şurupla yaşayacaq da, yəni bundan o tərəfəsi yoxdur. Özünə təskinlik verir. Çünki o həmişə onu deyir ki, mən bir dəfə ömrü bilim ki, yəni... Şurupla qalmağının nə ziyanı var? Doktor, şurup orada paslama eləmək, şəkər... Yox, anam, yani, o pastadan şurup da öyle, sen bize atvirka ile açılıp bağlanan şurup da öyle, başına dönüyor, yani, bu bedene lazım olan. Deyilsiz ki, insanlık tarihinde 100 tondan ağırlıklı demiri havaya kaldırıp uçurttular da, yani bir tane bedene koyulan implantı pastadan karşısına alabilmediler. Canım. Onlar can sahibini verirsin, doktorsuz yoksa ne? Biz bunlara bakıp danış. Ümit həkim boynu içine götürmüş. Yox, biz danışacağıq, sizə bütün gedişatları izah edəcəyik. Əgər istəsəz, bu əməliyyatı icra edə bilərik. Amma bunun üçün, dediyim kimi, sadəcə buna və belə baxaraq qərar verməyəcəm, bəzi təhlilləriniz olacaqdır. Siz necəsiniz? Yəniniz yaxşıdır, üzünüz gülür, şükür Allah. Vint eləmişdilər sizə, yoxsa sanaki neydi? Sənəkin yerdə bunlar, indi yoxlamaya çağırırlar. Bu gel idi də, hə? İndi ondan mənim də dizimə vuracaqdı. Hə, dizimə vurduracam mən də. Can, araşdırmalarını edeyim, hər şeydən əmin olun. Dördünüz dəfədə boş bir əmək olmazsa gərək yoxdur, ondan sonra... Gəlirəm, rəyim. Yaxşı, can. Gözlüsünüz. Hay canım, Asakal. Zümrüdü tapdın ya yox? Zümrüdü hələ axtarıram. Ax gənə də axtarıram. Hələ də axtarıram. Ha uca 90 neçə il keçib? 90 neçə il yox? 90 il, 102, 105 gün keçib. Görsən. 105 gün keçib artıq. Vurursan artıq dizinə, vinti. Abi, sən layiq etdin, sən... Bütün samballı adamlar mənim proqramıma baxırlar. Dəyərli insanlar, samballı insanlar mənim proqramıma baxırlar. Və indi hal-hazırda vinti də sizə demək istəyirəm. Dostlar, bax, bu artrozun qarşısını alan bir preparatdır. Narahat olma, söz. Sən belə qorxaq kişi də ölüydün, nə oldusa belə, belə çəkinəcək. Qorxaq da əlidim, özüm də belə şüstr olmuşam. Şüstr olmuşam, bax. Heç bir şeydən qorxmamışam. Hocam, bax, adam Qazaxıstandan ta bura qədər gəlib vinti elətdirir burada doktorun yanında, şükür Allaha. Dayı, inşallah 2 gün çox yüksək nabız eləmir, yəni çox hərəkət etmirik 2 gün.
İki gündən sonra normal həyatınıza davam edirik, yaxşı? Bu növbətə bizim vintimizdir ki, hal-hazırda öz qanından alınır, bunu da söyləyim sizə. Çox sağ olun, təşəkkür edirik sizə. Öz qanından alınır, vint prosedurudur, artrozu dayandıran yenilik. Dayının 88 yaşı var, 2 ildən sonra 90 yaşı olacaqdır. O kişinin 90 yaşında məni dəvət edirsiniz, gəlirəm sizə Qazaxıstana. Hə, mən elə gəl, sizə, sən də Qazaxıstanda yaşayırsan? Orada, orada deyilsən sən. Mən 90 yaşında gəlib səninlə qeyd eləmək istəyirəm Qazaxıstanda. Sənin 90 yaşını. Gördüm. Valla. Həmən ona kimi sağ qalacaqsan inşallah. İnşallah qalacaqsan. Və növbəti... Ya gözüm üstə yerim. Mütləq. Bir boy adam buradan gəlsin, mağa qonaq olur. Mən özüm gələcəm. Mən özüm gələcəm. İnşallah, inşallah. Daha Qazaxıstandan ta gəlib vintimizi eləməyə, doktor, elə vint barəsində də bir məlumatlarını sən... Bəli. Demək ki, vint bütün üsullardan fərqli olaraq artrozun bir mərhələdən digər mərhələyə keçməsinin qarşısını alır. İltihabı götürür, ağrılara kömək edir və hərəkət komfortu yaratır. Ona görə biz vinti həm ən müasir və həm də ən effektiv üsul sayılır. Gördüyünüz kimi çox ağırlı bir işləm deyil. Bitdi. Öz qanından alınır. Hazırladı. Bəli, öz qanından alınır. Daha sonra bax burada aparatda bunun içində nəsə var mı? Aça bilərik zəhmət olmasa. Bəli, baxın, görürsünüz, bax, aparata qoyulur, burada fırladılır 1200 sürətlə, təxminən 5 dəqiqə. Oradan alınan plazmanı isə gördünüz, doktor inyeksiya elədi, daxil elədi, yəni də oynaqların arasına. Oynaq arasına vurur. Oynaq arasına vurur. Bu qanla təmasa girmir. Xeyir. Əzəliyə deyil. Bu sırf o hara vurulduğunu bir dənə izah eləyin insanlara, zəhmət olmasa. Tam oynağın arasına vurulur vint uyğulaması, diz oynaqla, iki sümün arasına. Və yeganə üsuldur ki, bu sadəcə və sadəcə oynaq üsündür. Digər üsullar kimi həm üz, həm saz deyil. Sırf artrozu dayandırmaq üçündür. Və məqsəd də budur ki, artrozun bir mərhələdən o bir mərhələyə keçməsini vurmaq. Əla, əla. Və vintimizi elədi, görürsünüz dostlar. Aycan. Bir anam var. Məndən ona çox-çox salam verərsən. Baş üstə. Kimə? Ana. Mən öz anama. Öz anama. Təşəkkür edirəm. Çox orada bir o dengəli bir balam var, oğlan balası. Onun da üzündən öpərsən mənim ağadım. Baş üstə, baş üstə. Minnətdar arası, baş üstə. Oğlan sən vermişsən. Ötür mən. Allah sizə dəyməsin. Allah sizə can sağlığı versin. Hə, canlı. Allah dəyməsin. Doktorun harda olduğunu soruşurlar. Rəhmi Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzindədir. Və gələ bilərsiniz. Mən də doktorun səhifəsini də təqiq eləyəcəm. Bərabər müştərək paylaşacağım bu videonu. Və siz də oradan keçid ala bilərsiniz və baxa bilərsiniz. Mən istəyən dizim elə burada. Elə gəlmişkən. Bir ay var, Rəfqə, mənim gəlməyim. Vintimizin olmalıdır. Məncə çox olar. Bir ay olmaz. Vint bir ay olar. Vint çox olar, üzər. Hə, Ramazanda eləmişdik, yoxsa Ramazandan qabaq? Ramazandan qabaq. Abi, bir ilk gəlmişdir. Hə, ilk gələndə mənim. İlk pasiyentim siz olsunuz. İlk uygulamamız. İlk dəfə özüm vurmuşam və indi mənim dizimə də biraz tez gətir, canını yerləşdirəcəm. Mənim dizimə də geli vuracaqdı, vintdən sonra. Doktor, vintdən sonra gelimizi niyə vururuq? Bir dənə bunu da deyirəm, bu isimlərdir insanlar. Vint dedik ki, iltihabımızı götürür, ağrımız azaldır, artrozu durdurulur. Amma gelirsə, çöpürmənin qarşısını alır, yük daşıma qabiliyyətini artırır və oynağı qoruyur. Hər dediyimiz yapılığı qoruyur. Bundan sonra təxminən bir də vinti eləməliyəm bir ildən sonra. Bir il sonra. Yəni bu eyni prosedurları bir ildən sonra. Bir ildən sonra. Vint və ardınca gel. Bu qoymayacaq ki, sizin diziniz yaşlansın və problemləri inkişaf eləsin. Bəli, indi mən geli də vurduracam, onu da sizə göstərəcəm, gelin vurulmasını da. Sağ salamat getkinə. Allah üstündə olsun. Allah səni qorusun. Çox bugün şad oldum səni görməyə. Sən özünə insaflı adamsın. Bunu belə bir insandan eşitmək, aqsaqqaldan dəyərli bir, həyat görmüş bir insandan eşitmək mənim üçün ən böyük dəyərdir. Baxırıq, bəzən deyirlər öyrədilmiş, baxın öyrədilmiş deyil. Sağ ol. Allah balalarını saxlasın, özünü saxlasın, ailəni saxlasın, ananı saxlasın. Çox sağ ol. Çox təşəkkür edirəm. Vay Allah, bugün səhər-səhərcə xoşbəxt oldum mən bu cürə gözəl sözlərdən. Yəni, inanılmaz gözəldir də, həqiqətən. Çox var olasınız, var olasınız.
Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Allah qorusun. Allah onu üstünüzdən əski eləməsin. Və indi çox sağ olun, sağ olun. İndi bizim mənim dizimə gəldim. Hə, mən burada canını qoyuram. İndi mənim dizimə də geri vuracaq doktor. Dostlar. Ya Allah. Mən də gedirəm, düzəldən gedirəm. Doktorun sayəsində qoruyub saxlayıram. Canın sağ ol. Doktorun sayəsində qoruyub saxlayıram. Şükür Allaha. İnşallah. Doktor, bu onun qabağından keçməliyik. Deməli, bax dostlar, mən birinci, ilk dəfə Wild gələndə onu eləyirik dizimizə. Biraz yaxınatur, sən də görsünlər. İlk dəfə gələndə Wild-i elədik dizimə. Çox faydasını gördüm, həqiqətən də. Ağrılarım var idi, pləkəni qalxa bilmirdim, pləkəni düşə bilmirdim. Və doktora dedim ki, doktor, elə bilirəm ki, bax, ayağım bu saat sınacaq. Elə həqiqətən elə bir duyğu var idi. Elə bir soğursa. Hə, elə bilirdim ki, bax, yanlış, belə eləsəm tap gedib qırılacaq da belə. Dedim, nədir də bu belə? Dedi, gəl vinti eləyək. Gəldi elə vinti elədik. Vintdən sonra o his, o duyğu beynimdən informasiya gedib, yoxdur. Tam səmimi deyirəm, ha, həqiqətən yoxdur. Malımda da şükür Allah, hər şey qaydasındadır. Onda bir ay tamam olmalıdır ki, gelim var. Və indi məndə gel prosesidir. İndi gel prosesidir. Bunu deyim, Vint'ın eyni şeydir, eyni şəklimizdə sağlam. Maşallah. Vint'ın elədiyi şeydir. Maşallah. Yəni, dizinizi əməliyyatdan qorumaq istəyirsinizsə, bir ehtiyat eləyirsinizsə, qorxursunuzsə, əgər sizi narahat eləyən bir problemlər varsa, o zaman mütləq bu prosesləri eləmək lazımdır. Yəni, Allah qurbanım, yəni bu var da. Qurun, görsün, Ama dözür ha. Onu görsünler. Görürsünüz mü? Birini tutar. Allah seni korusun. Deyim ki Allah seni inandan bizi korusun. Bak o çok gözüme söyledi. Bəli, bəli. İnşallah. Oradakı xəstəxananın adını bir də dedin, nömrəni yazacaq. Nömrəni yazacaq, bəli. Ona siz gedəndə məlumat verirlər, orada Qazaxıstanda. Bəli, bəli. Siz sonra getməyiniz bu. Bəli, bəli. Həm Instagramda paylaşırıq. Doktor öz Instagramında elan eləyir, hansı günlər orada olacaq. Həmin günlərdə elə həmin xəstəxanaya gələ bilər. Gələ, bəli. Dayı gələ bilər. Danışar. Siz saxlayırsınız. Tanışın da adım çoxdur orada, qohumlar. İnşallah. Canım, görüşürüz. Sağ ol, açım, sağ ol. Tamam, sağ ol. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Sağ ol, özüm də eləyirəm. Allah sizi həməşə var eləsin. Çox sağ olun. Mümkün vaxtı gəlin, eləyirəm. Allah razı olsun, sağ salamam. Sağ ol, çox sağ ol. Bizə ev ehtiyyənləmək üçün davam edəcək. Bağaca gələrin, özüm də növbə. Baş üstə, baş üstə. Bu görsünlər ki, vurma prosesini də yavaş-yavaş. Görürsünüz.
Fokusun yanmıyordu mesela. O şeye bağlı, iğnenin getirdiği istikametine bağlı. Bazen o sinovial tabagenin içinde kalır. O sinovial tabagenin içinde kalırsa şey ağır olabilir. Şu, demeli bizim vintimizden sonra artık gel prosesimiz oldu ve bu bir de bu prosesleri eleyeceği Allah koysa birinden sonra. Bir sonra. Tam birinden sonra. Bugün aynı çeşidi. Aprilin 29'u. Gələn il aprel ayında. İnşallah. İnşallah. Dostlar, görürsünüz ki öz dizlərimi də, anamın da dizlərini, hamımızı etibar elədiyim bir tək insan var bu həyatda. Niyə? Çünki o qədər güvənirəm də. Yəni ki, mən bunun üstünə nə qədər gedirəm? İstədiyim qədər. Prosta 2 gün soxmaqız qolmamaq. Onda səhər yürüyüş eləməyin. Səhər yürüyüş eləməyin. Hə, sonra normal davam edin. Düşdüyündən eləyə bilər. Olur əlbəttə. Yürüyüşsüz mən mümkün deyil. Eləməsəm mümkün deyil. Bax belə dostlar, indi yerləşdirəcəm. Doktorun səhifəsini də saxlayacağam. Yaddaşda saxlayın. Siz də gəlin. Əgər travmatoloji bir problem varsa, dizdə artroz varsa, Vüsal var, deməli artroz yoxdur. Vüsal varsa artroz yoxdur. İnşallah. Həqiqətən də. Vintimiz varsa, niyə Vüsal varsa deyirəm? Çünki hər dəfə indi sana kim var idi? Vint gəldi. Bəlkə bundan sonra daha yeni bir proses olacaqdı. Çünki innovasiyadır. Yəni ona görə Vüsal var ki, Vüsal bu yeniliklərin axtarışındadır. Bugün vint varsa ən son onu gətiribdi və sabah nə bilim Bint çıxacaq, onu gətirəcək. Ona görə Vüsal varsa artroz yoxdur deyirəm. Təşəkkürümü bildirəm doktor Sənət. Doktorun səhifəsini də etiketləyəcəm, nömrəsini də qoyacam. Yazın, gəlin, müraciət edin sizdə.